Salam əziz izləyicilər, mənim adım Dr. Emil Yusifovdur, mən göz xəstəlikləri uzmanıyam. Bugünkü mövzumuz Behçet xəstəliyidir. Behçet xəstəliyi Hulusi Behçet tərəfindən tanımlanmış Türk həkimi adı daşıyan xəstəlikdir. Bu xəstəlik 1930-cu illərdə araşdırılıb, adı qoyulub və xəstəlik daha çox Orta Doğu və Asiya tərəfində yayılmış bir xəstəlikdir. Xüsusilə qonşu ölkələrimiz İran, Türkiyə, Çin, Yaponiya kimi ölkələrdə yayğınlaşıbdır. Behçet xəstəliyi ağızda yaralar, gözdə iltihab, dəridə səpkilər şəklində özünü göstərir. Bu xəstəlik vaskulitdir, yəni damar iltihabı ilə seyr edir, xırda və böyük damarları tuta bilir və bir çox orqanı da tuta bilir. Gözdə xüsusilə çox ciddi üveit, yəni göz iltihabı yarada bilir və vaxtında tədavi başlamadığı zaman xəstələr görməsini itirə bilir və kör ola bilir. Bu xəstələrin müayinəsində və diaqnozunun qoyulmasında bir neçə həkimin yardımı gərəkə bilər. Xüsusilə dermatoloqların köməyinə müraciət edirik. Xəstəliyin diaqnozunu qoymaq üçün dəri testləri qoyula bilər. Qan testlərindən bəzi markerlərə baxılaraq diaqnozu qoymaq mümkündür. Bu xəstələr bəzən uzun müddətli steroid və immunosupresiv tədavi, immun sistemini basqılamaq üçün istifadə olunan dərmanlara müraciət edir və uzun müddət bunları istifadə edir. Xəstəlik ən çox 20-li, 30-lu yaşlarda görsənir. Nadir olsa da, uşaqlarda da, yaşlılarda da ortaya çıxa bilər. Xəstəlik kişilərdə, qadınlardan biraz daha şiddətli keçə bilir. İzlədiyiniz üçün təşəkkür edirəm. Videomuzu izlədiyisəniz like eləməyi unutmayın. Altında şərh bölməsində kommentlərinizi yazmağı unutmayın. Təşəkkürlər.